Anket əsasən ez dərə məsnəgədə. Müəyyən fasilədən sonra yenidən məhkəməsinə başlanılan Vladimir Qasparyanın ailə üzvləri ilə birgə küllü miqdarda dövlət büdcəsini mənimsədiyi məlum olub. Bundan əvvəl isə o rüşvət alma, dövlət əmlakını mənimsəmə, xaricə qeyri-qanuni yollarla valyuta çıxartma maddələri ilə təqsirkar bilinirdi. Qasparyanla yanaşı məhkəmə prosesində adı bir sıra ağır cinayətlərdə hallanan Daxili İşlər Nazirliyinin keçmiş rəsmisi general-leytenant Livon İransyan da dindirilib. Tərəflər arasında narazılıq yarandığına görə məhkəmə prosesi yenidən qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Məhkəmə prosesindən sonra isə jurnalistlərin suallarını cavablandıran keçmiş nazir ona qarşı səsləndirilən ittihamlarla razılaşmayıb. Qasparyan bütün bunları hakimiyyətin ona qarşı apardığı siyasi təqib kimi qiymətləndirib. Qeyd edək ki, sabiq nazir prokurorluqda mühüm işlər üzrə vəzifədə çalışan Karen Xaçaturyanın ölümündə də şübhəli bilinir. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan təcili olaraq Təhlükəsizlik Şurasının növbədən kənar iclasına çağırıb. İclasın əsas mövzusu ölkədə baş verən daxili gərginliklə bağlı məsələ olub. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Rəşidə Zülfüqarova, ASTV Xəbər.